Növbət sualımız. Tapşırıqlar panelində aktiv olan hər hansı bir proqramın tapşırıqlar panelinin bərkidilmiş düymələr oblastına aid olduğunu necə bilmək olar? A. Müvafiq proqramın iş masasındakı yarlığı üzərində sağ düyməni sıxmaqla açılan kontekst menüdən xüsusiyyətlər bölməsinə baxmaqla. B. Tapşırıqlar panelində uyğun proqram üzərində sağ düyməni sıxmaqla açılan kontekst menü vasitəsilə. C. Tapşırıqlar panelində uyğun proqram üzərində sol düyməni sıxmaqla. D. Aktiv proqram pəncərəsindən. E. Müvafiq proqramın iş masasındakı yarlığı üzərində sol düyməni sıxmaqla açılan kontekst menyunun properties, yəni xüsusiyyətlər bölməsinə baxmaqla. Deməli, sualın cavabını bilmək üçün gəlin Windows 7 əməliyyat sistemində praktik olaraq baxaq. Birinci, hər hansı sualın anlaşılması üçün tapşırıqlar paneli üzərində piktogramların özlərinə baxaq. Görürük ki, burada bir neçə piktogram tipi var. Məsələn, hal-hazırda Paint-in piktogramı çərçivəsi parlaq olmadığından dərhal bilinir ki, bu piktogram açıq olan, yəni çalışan proqram deyil, bərkidilmiş proqramdır, yəni pin olmuş proqramdır. Lakin digərlərinə gəlincə, həm çərçivəsi parlaqdır, həm də burada yerləşir. Bilmək olmur, onlar bərkidilmiş proqramlardır, yoxsa çalışan proqramların piktogramlarıdır. Bunu bilmək üçün metod yalnız həmin piktogram üzərində sağ düyməni sıxmaq və kontekst menüsünə baxmaqdır. Gördüyümüz kimi şəkil üzərində sağ düyməni sıxdıqda close window və yaxud proqram üzərində yəni proqramdırsa close window pin this program to taskbar, yəni bu proqramı taskbara bərkit əmri görsənir. Əgər bu proqram taskbar üzərində bərkidilmiş olsaydı, onda burada pin yox, unpin gələrdi. Yəni, bərkit yox, bərkitməni götür gələrdi. Eləcə də bu proqramın piktogramına baxaq. Explorer pəncərəsi unpin this program. Görürsünüz, gördüyümüz kimi burada pin yox, unpin görsənir. Demək ki, Explorer proqram pəncərəsi bərkidilmiş düymədir. Bərkidilmiş düymənin də fərqi nədir? Əgər hər hansı proqram close eləyəndən sonra itir piktogram, amma bərkidilmiş olsa, close-dan sonra piktogram itməyəcək, orada görünən vəziyyətdə qalacaq. Gördüyümüz kimi Chrome pəncərəsini bağladıq, lakin piktogram orada qaldı, çünki bərkidilmişdir. Həmçinin görürük burada unpin yazılıb. Demək ki, sualımızın doğru cavabı olacaq. Tapşırıqlar paneli üzərində, uyğun proqram üzərində sağ düyməni sıxmaqla açılan kontekst menyu vasitəsilə bilmək olar. Yəni, B variantı.